يا الله يا أحد يا أعلى يا أكرم الأكرمين يا إله يا أول يا آخر يا ظاهر يا باطن يا باري يا بر يا بصير يا تواب يا جبار يا حفيظ يا حصيب يا مبين يا حكيم يا حي يا قيوم يا خالق يا رؤوف يا رحمن يا رحيم يا رزاق يا سامع يا شكور يا صمد يا عزيز يا قدير يا قدوس يا غفور يا غفار يا فتاح يا قريب يا قوي يا قهار يا كبير يا كريم يا لطيف يا متعال يا متكبر يا متين يا مجيب يا مجيد يا محيط يا مصور يا مقتدر يا مقيت يا مولى يا ناصر يا حكم يا رب يا رفيق يا صبوح يا شافي يا طيب يا قابض يا باسط يا مقدم يا مؤخر يا محسن يا معطي يا منان اي ربimiz bu güzel adlarınla sənə dualar edirik. Bu gözəl vətənimizdə dinləyicilərimizə bərabər sənə dualar edirik. Sən əkrəmül əkrəminsən, bəndlərini sevən, hallarına acıyansan, fəryadlarına yetişənsən, sən ucasan, ucalığına boyun əydik, səndən razı qaldıq, sənin dinini sevdik, peyğəmbərini qəbul etdik. Ey ucalar ucası, qapına gəldik dualarımızla, bu mübarək gecədə bizləri boş çevirmə. Sən bizləri qovsan, kim bizi qəbul edər ki? Çünki sənsən bizim Rəbbimiz, ucalar ucası, ya əkrəmül əkrəmin, ya zəl cəlali vəl ikram, ya həyyü, ya qəyyum, ya Rabbəl ələmin. Ey gözəl adlar sahibi ilahımız, həm din təkcə sənə məxsusiyyət naminə səndən dilərik, səndən başqa ibadlı haqq məbud yoxdur, tək sən, sənin şərikin yoxdur. Lütufkar və səxavətlisən, ey səmaların və yerin yaradıcısı, ey calal, əzəmət və kəramət sahibi, ey əbədi və əzəli olan səndən cənnətini istəyir, cəhənnəm əzabından sənə sığınırıq. Ey gözəl adlar sahibi Rəbbimiz, ilahımız. Həqiqətən sən heç nəyə möhtac deyilsən, sən təksən, sənin tək olduğun, heç kəsə və heç nəyə möhtac olmadığın, doğmayıb, doğulmadığın və bənzərsiz olmağın naminə səndən günahlarımızın bağışlanmasını istəyirik. Sən həqiqətən günahları bağışlayansan, ey yedi qat göyün, yerin və əzəmətli ərşin Rəbbi olan Rəbbimiz, Allahımız, bizim və hər şeyin Rəbbi, Quranı nazil edən Rəbbimiz, hər şeyin şərindən sənə sığınırıq. Sən əvvəlsən, səndən qabaq heç bir şey olmayıb, sən axırsan, səndən sonra heç bir şey olmayacaq, sən zahirsən, səndən üstə heç bir şey yoxdur, sən batinsən, sənsiz heç nə yoxdur. Ey Rəbbimiz, dualarımızı qəbul eylə. Ey gözəl adlar sahib ilahımız, acizlikdən, tənbəllikdən, qorxaqlıqdan, qocalıq dərdindən, paxıllıqdan, o cümlədən qəbr əzabından, həyat və ölümün fitnəsindən sənə sığınırıq. Qoru bizləri, qoru övladlarımızı, valideynlərimizi, pis xəstəliklərdən, şərlərdən, fitnə fəsadlardan, ya zəl cəlali vəl ikram, ya həyyü, ya qəyyum, ruzumuzu bol və bərəkətli ilə, evlənməyənlərə evliliyi qapısını aç, gözəl ailə qursunlar, xoşbəh ailələr qursunlar, övladı olmayanlara bu gecədə, bu gecə naminə, bu gözəl gecədə, Ramazan gecəsində onlara evlad rəhmətlərini, evlad qapını aç. Onlara gözəl evladlar bəxş elə, gözlərinin nuru olacaq evladlar bəxş elə. Ey Rəbbimiz, qoru sən bizim bu gözəl vətənimizi, qoru vətənimizi fitnə fəsadlardan, məkirli düşmənlərin hilələrindən, qoru bizim dövlətçiliyimizi, əminamanlığımız, sabitliyimiz, müstəqilliyimiz əbədi olsun, üç rəngli bayrağımız həmişə yüksəklərdə olsun. Ey Rəbbimiz, bütün xeyir işləri bizdən qəbul elə, sən doğrudan da hər şey eşidənsən, bilənsən, tövbələrimizi qəbul elə, sən tövbələri qəbul edənsən, mərhəmətlisən. Ey Rəbbimiz, bizi də, nəslimizdən olanları da sənə namaz qılanlardan elə, ey Rəbbimiz, dualarımızı qəbul buyur. Ey Rəbbimiz, səndən Peyğəmbərin Məhəmməd s.ə.v. istədiklər ən xeyrisini istəyir, Peyğəmbərin s.ə.v. səndən sığındığı şərlərdən isə sənə sığınırıq. Sənsən bizim sığınacağımız, dualar yalnız sənə edir. Ey Rəbbimiz, həqiqətən sən güc və qüdrət sahibisən. Ey Rəbbimiz, bizi yaxşı işlər görməyimizi, pis işləri tərk etməyimizi, fağırları sevməyimizi səndən diləyirik. Bizi bağışlamağını, rəhm etməyini istəyirik. Ey Rəbbimiz,
sənə dualar edirik. Ey Rəbbimiz, biz günahları özümüzə zülm etmişik. Əgər bizi bağışlamasan, rəhm etməsən, biz şübhəsiz ki, ziyanı uğrayanlardan olarıq. Ey Rəbbimiz, həqiqətən biz Rəbbimizə inanın deyə imana tərəf çağıran bir kimsənin çağırışını eşidib sənə iman gətirdik, ey Rəbbimiz. Ey Rəbbimiz, indi günahlarımızı bizə bağışla, təqsirlərimizdən keç və canımızı yaxşı əməl sahibləri ilə bir yerdə al. Ey Rəbbimiz, bütün dualarımızı qəbul eylə. Ey Rəbbimiz, biz dünyada da, ahirətdə də gözəl nemətlər ver, bizi cəhənnəm ateşindən qoru. Ey Rəbbimiz, biz səndən həm bu dünyada, həm də ahirətdə sənin rəhmətini və salamatçılıq diləyirik. Ey Rəbbimiz, haqq hesab çəkilən gün bizi, atanamızı və bütün möminləri bağışla. Ey Rəbbimiz, bizə hikmət bəxş elə, bizi salihlərə qovuşdur. Sonra gələnlər arasında bizə yaxşı adlar qismət elə, bizi nəim cənnətlərin varislərindən elə. Ey Rəbbimiz, biz sənə təvəkkül etdik, tövbə edib ancaq sənə qayıtdıq. Ey Rəbbimiz, özümüzə atanamız ehsan buyurduğun nemətlərə şükr etmək, sənin razı qalacağın yaxşı işlər görmək üçün bizə ilham ver, qüvvət ver və bizi öz mərhəmətinlə salih bəndələrinin sırasına daxil elə. Səndən mərhəmətə layiq olan əməllər sahib olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı, hər bir xeyirxah işdən pay əldə etməyi, cənnətinə nail olmağı və cəhənnəm ateşindən qurtuluşu diləyirik. Ey Rəbbimiz, sənə bu gözəl gecədə dualar edirik. Biz öz nəfsimizə zülm etmişik. Günahları bağışlayan yalnız sənsən. Sən kərəm sahibisən. Bağışlamağı sevirsən. Bizləri əff eylə. Bizi bağışla. Bizə rəhm eylə. Doğru yola yönəl. Bizə can sağlığı və ruzu bəxş eylə. Bizi əxlaqsızdan, pis istək və etirazlardan, ədəbsiz əməllərdən və pis xəstəliklərdən qoru. Ey Rəbbimiz, xoşbəxtliyimizin zəmanəti olan dinimizi kamil elə, yaşayışımızın əsası olan dünyamızı səhmana sal, qayıdış yerimiz olan axirətimizi yaxşılaşdır, həyatı bizim üçün hər bir xeyir işdə artım elə. Ey Rəbbimiz, nemətin dayanmasından, bəxş etdiyin salamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüklə qəzəbindən sənə sığınırıq. Ey Rəbbimiz, səndən mərhəmətə layiq olan əmələ sahib olmağımızı, məğfirət qapılarının açılmasını, hər bir günahdan uzaq olmağı istəyirik. Ey Rəbbimiz, səndən fəzilətini və rəhmətini istəyirik. Həqiqətən onların sahibi yalnız sənsən, bizə yaxşıları, nemətlərini artır, əksiltmə, bizə hörmət eylə, bizi məhrum etmə, bizi üstün tut, bizdən üstün tutma, bizi razı sal, bizdən razı qal. Ey Rəbbimiz, təslim olmayan qəlbdən, eşidilməyən duadan, acgöz nəfsdən sənə sığınırıq. Ey Rəbbimiz, Ya Məlik, Ya Quddus, Sələmul Müminul Müheyminul Əzizul Cəbbarul Mütəkəbbir. Bu gözəl gecə dualar edirik. Sən bizim əskərlərimizi qoru. Onlar ki, bizim vətənimizə xidmət edirlər. Sən onları qoru. Sağ salamat atanaların yerinə qayıtsınlar, yanına qayıtsınlar. Ey Rəbbim, sənin sevgini qazanmağı, həmçinin sənin sevənlərin sevgisini qazanmağı nəsib eylə bizləri. Ey Rəbbimiz, o gün qiyamət günü heç bir kölgənin olmadığı zaman bizləri əlçin kölgəsində olanlardan eylə. Dinləyicilərimizə bərabər cənnətində nur cəmalına tamaşa edənlərdən eylə bizləri. Ey Rəbbimiz, biz sənə möhtacı, acizliyimizi bizdən daha yaxşı bilirsən. Biz bunu etiraf edirik, sənə gəldik, rəhmət qapılarını aç bizə. Ya Fəttah, bütün xeyir qapılarını aç bizə, aç bizim övladlarımızın üzünə, ey Rəbbimiz. Bizi günah və xətalardan təmizlə, bizi onlardan ağ paltarın ləkədən təmizləndiyi kimi təmizlə. Tez və gec olan, bildiyimiz və bilmədiyimiz bütün xeyirləri səndən istəyir. Tez və gec olan, bildiyimiz və bilmədiyimiz bütün şərlərdən sənə sığınırıq. Ey Rəbbimiz, bizi bağışla, doğru yola yönəd. Bizə ruzu və can sağlığı bəxş elə. Ey Rəbbimiz, bizi bağışla, tövbələrimizi qəbul elə. Sən hər şeyə qadirsən, ey Rəbbimiz. Paxıllıqdan, qorxalıqdan, pis ömürdən, tüfeyli həyat sürməkdən, qəlb fitnəsindən və qəbr əzabından sənə sığınırıq. Bu dəyərli gecədə, gözəl gecədə dinləyicilərimizə bərabər sənə dualar etdik. Biz inanırıq sənə. Səmimi qəlbdən sənə inandığımız üçün, qəlbimizə ancaq sənin sevgin olduğun üçün sənin adlarınla sənə dua etdik və biz inanırıq ki, sən bizləri boş çevirməsən. Çünki sən peyğəmbərinin dili ilə bizə buyurdun ki, o bəndələrim ki, əllərini açar, mənə dua edərlər, o əlləri boş çevirməkdən həya edərəm. Bax budur. Dinləyicilərimizi bərabər sənə dua etdik. İndi bizləri dualarımızı qəbul etməklə bu gözəl gecədə, dəyərli gecədə bizləri sevindir, ey Rəbbimiz. Amin.